Vəziyyətin gərginləşəcəyini düşünmürəm. Çünki Azərbaycan, yenə də qeyd etdiyim kimi, tələblərini açıq-aydın ortaya qoyub. Və Azərbaycan hal-hazırda bilirsiniz ki, Baqratda çıxışlar edir artıq növbəti aylarda, hətta sentyabrda böyük bir aksiyaların olacağını vurğuluyur. Və düşünürəm ki, Paşinyan da düşünür ki, yəni ümumi gedişata nəzər salsaq, çünki amma bir məsələ də var ki, parlamentdə Azərbaycanın təhdid, Ermənistana qarşı təhdidləri vurğulayanda Azərbaycanın ondan qisas almaq istəyini falan hətta hatırlayırsınızsa, parlamentdə Ermənistanın başnaziri parlamentdə bu fikri səsləndirmişdi. Sanki, bilməm, ola bilsin ki, cəmiyyətə manipulyasiya eləmək istəyirdi, ola bilsin, cəmiyyətə vurğulamalı çalışır ki, biz sülh müqaviləsi imzalamalıyıq, bizim digər dörd kəndimiz qalıb, Qazarın üç kəndi, Naxçıvanın bir Kərki kəndi qalıb, bu istiqamətdə cəmiyyəti manipulyasiya eləyə bilər ki, yəni biz əgər Azərbaycanın istədiklərini, dünyanın istədiyini verməsə, Ermənistana qarşı təhdid ola bilər, çıxış eləyə bilər. Amma Azərbaycan və Ermənistan arasında bundan sonra ikisinə qalsa, iki dövlətə qalsa, bizə qalsa təbii ki, biz heç bir halda Cənubi Qafqazda gərginləşmənin tərəfdarı deyilik. Hətta sülhün təminatçısı olduğumuzu açıq şəkildə də bildirdik. Sadəcə Ermənistan bir növ desək, Rusiyadan asılıdır. Fransadan biraz asılı, çünki bilirsiniz ki, qərbə inteqrasiya eləmək istəyir. Orta bir yerdə qalıb, bir növ desək ki, o kəndirbas kimi kəndirin üstündə gedir, hələ təzə-təzə öyrənməyə çalışır. Amma ümumi götürəndə mən düşünmürəm ki, Azərbaycan və Ermənistan arasında hər hansısa bir gərginlik ola bilər sülh müqaviləsinə gedən istiqamətdə. Çünki buna dünya dövlətləri də imkan verməyəcək. Cənubi Qafqazda sülh lazımdır dünyaya da. Niyə? Məsələ Azərbaycanı və yaxud da ki, Ermənistanı istəməkdən getmir. Məsələ orta dəhliz layihəsinin baş tutmağı dünyanın orta dəhliz layihəsinin baş tutmağa çalışdırmasıdır. Yəni ona görə də Azərbaycan tərəfi də Paşinyanı mənə elə gəlir ki, anlayır. Daxildəki vəziyyəti nəzərə alaraq da anlayır. Hətta görürsüz, Azərbaycan Qazanın üç kəndi və Naxçıvanın Kərki kəndi ilə bağlı israrla Ermənistanın üstünə getmir bu günlərdə. Çünki Ermənistan da daxildə vəziyyəti yaxşı deyil. Yəni bu Ermənistanı yenə də qeyd edirəm ki, çox istəməkdən deyil. Sadəcə olaraq biz də öz diplomatik münasibətlərdə emosional vəziyyəti kənara qoyuruq. Diplomatik masada problemləri həll etməyə çalışırıq. Buna görə Ermənistan Azərbaycana təşəkkür etməlidir. Çünki biz Azərbaycan yeganə dövlətdə Cənubi Qafqazdakı həm Rusiya ilə, həm Qərb ilə balanslı siyasət yürüdürük. Və düşünürəm ki, Ermənistan da bu siyasəti yürütməyə çalışır. Ona görə Azərbaycandan görüşdən qaçdı. Ki, nə Rusiyanı, nə də Fransanı qıcıqlandırsın.